Aynen. Sözden o benimledi. Biz de cazam bizden o benimledi. Eşittir o ben sesi gönderem. Sendeki ağır desi gönderem. Sendeki ağır desi gönderem. Atkısız bir kesi gönderem. Atkı taktı gözden o benimledi. Atkı taktı gözden o benimledi. Bizden o verilmedi. Şair olan sözden o verilmedi. Seni tanıyıram, sen yüreğin yüzden verin dedi. Sen yüreğin yüzden verin dedi. Çıkmamışam sözünden, başım sıkır behir denem bezinden. Başım sıkır behir denem bezinden. Bugün dedik aslı değil özünden. Sabah seher tezden verin dedi. Sabah seher tezden verin dedi. Hiç ne gelsin dağına atarsız beni. Yalanlandı derde katarsız beni. Tutan gelse gel satarsız beni. Beşir yine de sizden verin dedi. Sizden affeyilmedi heymeleri, onların soyulmalıdır derleri. Korkma Azerbaycan'ın eskerleri, Laçın'da dehlizden verin. Laçın'da dehlizden verin. Yani özünü gelip korumuşam, şimdi yedi yalanlarını yıkılmışam. Gecede daha bir yerimde oturmuşam. Kuslu olgun bizden bu verin dedi. Kuslu olgun bizden bu verin dedi. Ali desin yüzden verin dedi. Zafiye biz beşir oturup müzde tereddüt edeyim. Beşir oturup müzde tereddüt edeyim. Bana bakıram müzde tereddüt edeyim. Evinde dehlizde tereddüt edeyim. Şuşadaki dehlizden verin dedi. Şuşadaki dehlizden verin dedi. Ona bak sözden verin dedi. Ha. Bizde gezen bizden verin dedi. Şahit dedi. Elə boyaram alnımın ortasından. Patronum gerizdən o verin dedi. Patronum gerizdən o verin. Sizdə gəzən gizdən o verin. Başlasa meydan deyərəm qardaşım. Başlasa meydan deyərəm qardaşım. Can deyənə can deyərəm qardaşım. Mən ona müsəlman deyərəm qardaşım. Nəfsi də pəhrizdən o verin dedi. Nəfsi də pəhrizdən o vurdurlar. Qast eləyib patını uydururlar. Məncə onu dinləyirlər vururlar. Məncə onu dinləyirlər vururlar. Oturub uzun.
bağızdan verin. Oturup biz bağızdan soyburamın çəkibdir biri. Kərəmin o anlarda qalıb təsiri. Kərəmin o anlarda qalıb təsiri. Şəhidlərin ki cənnətdədir yeri. Xalqam Çingizdən verin dedi. Şəhid bu bağızdan verin dedi. Bizlə gəzəm bizdən verin dedi. Bizlə gəzəm bizdən verin dedi. Sən hələ bir qardaşı qudurmuşam. Qafiyyəni gəlib ucum. Fərz elə ki, mən demişəm, vurmuşam. Açı sürprizdən o verin dedi. Bəşi sürprizdən o verin dedi. Ona bak sözdən o verin dedi. Kim ki bu məmləkətə bir təhər baxır. O özümdəki qələtə bir təhər baxır. Raminə baxır, rüfətə bir təhər baxır. O mən oxuyam sözdən o verin dedi. O mən oxuyam sözdən o verin dedi. Yoxum gəlir açı yatan bilmirəm. Aləmi bir-birinə qata bilmirəm. Zəhrimə sigareti ata bilmirəm. Zəhrimə sigareti ata bilmirəm. Yağlı yemək gözdən o verəkdir. Yağlı yemək mələ bir-bir desin. Bunlara deyin nəğmədə bir-bir desin. Bunlara deyin nəğmədə bir-bir desin. Şahı gərək Allah'a qadir desin. Səkizdən gəlibsə şahı desin. Çıxıb sapaq yerizdən o verəkdir. Çıxıb sapaq yerizdən o verəkdir. Sərəngilər dostlarımla bölmüşəm, şadlıq olduqda gəlmişəm. Mən gələndə altmışla gəlmişəm. Bu saç etsindi yüzdən o verin dedi. Bu saç etsindi yüzdən o verin dedi. Bizdən o verin dedi. Bizlə gəzəm bizdən o verin dedi. Bizlə gəzəm bizdən o verin dedi. Qarı bilir, yəni kafi deyil. Səndə olan məndəki təsbir deyil. Səndə olan məndəki təsbir deyil. Şair deyil, şair adam düzdən o verin dedi. Şair adam düzdən o verin dedi. Qarnın açıl şişmə batır, qarnın açıl şişmə batır, vəssalam. Eyliyir xaişmə batır, vəssalam. Yiyənmirəm, düşmə batır, vəssalam. Bu konfet irizdən o verin dedi. Bu konfet irizdən o verin dedi. Ki yerdə 8 qatanım var mənim. Vazalım var, öz qatanım var mənim. İnan bilir, öz qatanım var mənim. İnan bilir, öz qatanım var mənim. Romada bir yerdən o verin dedi. Romada bir yerdən o açı cavab vermirəm. İlahə nərgizdən o verin. İlahə nərgizdən o verin. Hesabla mənim malımı cürmərəqdən. Başımı xarab eləmişsən bayaldan. Sən zəhərlənməmişsən sən bu aradan. Film olaraq sizdən o verin. Film olaraq eyləmərəm mən bu meydanı bardan. Eyləmərəm mən bu meydanı bardan. Sözdüm ürəksin bu tarza bu tarza. Sən mənə bir bağla çək məni. Atmosfera başını qoqar tanıtdırıb hər yerə tanıtdığı izdən verin nedir olduğu o izdən verin nedir adam var iftarda gözləyir masa gərək haram şeylə dolmasın masa satanlar bilir haramdır kafaza hardasa aksizdən verin nedir hardasa aksizdən bu yer yetirməyib kimləri sevib bu yeri yaşatmayıb kimləri sevib bu yeri yaşatmayıb kimləri soysuz olub yerin alimləri indi də var ruhanlı xadimləri bura həz Parisdən tanıtdırıb səni nökər dalıb şah tanıtdırıb səni külahla Allah tanıtdırıb səni İlahi möcüzdən verin dedi İlahi möcüzdən sən mənə məsləhət dedim gətir o da göstərər sənə baxma balacadır bu böyükdür rüfət qarışqa il bizdən verin dedi qarışqa il bizdən verin dedi sən biraz da 5 il boyu bəstəsən mən bilirəm öndələ həvəstəsən səni yoxlamışam 5 il xəstəsən aparat analizdən o verin dedi aparat analizdən o verin dedi Sən necə səhvdir Quranın sözlərin Kim belə vaizdən o verin
gəlmiş mi bu fani zamana? Kurban olum o müqəddəs Qurana. Hansı kitab düzdən verilir? Hansı kitab düzdən verilir? Başırıq bacar ginan, sıx ginan Aeroport yoluna çıx ginan Pul verim aeroport yoluna çıx ginan Oxu bala Nərgizdən Ha, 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 vur, tamam Buram özü İlkizdən Uveylin dedi.